Stadyumda da işler gedir. Neftçi Arena oraya gəzdirilməlidir bəzi məqamlar, amma artıq mən bəzi müjdələri verə bilərəm. Bilirəm, azarkeşlər də sosial şəbəkələrdə tez-tez bununla bağlı çağırışlar eləyirlər, təkliflər eləyirlər. Çox qısa müddətdə Neftçi Arenanın oturacaqları bizim gözəl rəhlərimizə uyğunlaşdırılacaq, ağ-qara olacaq. Buna bağlı proses artıq başlayıb, sifariş edilib və icraçı şirkət də artıq müəyyənləşdirilib. Onlar da təkliflərini eləyiblər, klub rəhbərliyi tərəfindən təsdiqlənib, amma bir qədər vaxt alır deyə biz ilk pauzadaca, çempionatda yaranan ilk fasidəcə bu prosesi yekunlaşdırmaq istəyirik. Daha bir xəbər bizim çılğın fanat ordumuzu, xüsusilə də fəal azarkeş qruplarımızı sevindirəcək. Avropada da bu model var, biz də buna doğru getmək istəyirik. Qapı arxası tribunalar xüsusi açılıb bağlanan olacaq. Çünki biz bilirik, onlar oyunları adətən bir qayda olaraq ayaq üstə izləyirlər və bu onların həm rahatlığına imkan verəcək, şərait yaradacaq, həm də daha gözəl şəkildə komandanın dəstəklənmələrinə imkan yaratmış olacaq. Yəni.